27-28 iyun 2009-cu il tarixində Bakı Əl Oyunları İdman Sarayında Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyi, Beynəlxalq Kyokushinkai Karate Təşkilatının və Azərbaycan Respublikası Kyokushinkai Kontakt Karate Federasiyasının birgə təşkil etdiyi mütləq çəki üzrə 1-ci Dünya Çempionatında xoş gördük sizi. We welcome you at the first episode Kyokushinkai Karate World Championship held at the June 27. Salam hörmətli tamaşaçılar, əziz idman həvəskarları. Kyokushinkai karate üslubunun mütləq çəki üzrə 1-ci Dünya Çempionatından reportajı sizə təqdim edirik. İndi açılış mərasimi başlanır. Azərbaycan paytaxtında karate üzrə ilk dəfə belə bir mötəbər yarış keçirilir. Yarışlarda dünyanın 35 ölkəsinin 150-yə qədər idmançısı qələbə uğrunda mübarizə aparır. Artıq ilk mərhələ döyüşləri keçirilib və açılış mərasimindən sonra həll edici yarışlar başlanacaq. Açılış mərasimində Azərbaycan idmançıları ilə yanaşı Gürcüstan, Almaniya, Latviya, Qırğızistan, Tacikistan, Qazaxstan, Əfqanistan, Türkmənistan, Pakistan, Rusiya, Yunanistan, Polşa, İsveç, Misir Ərəb Respublikası, Özbəkistan, Şotlandiya, Litva, Suriya, Avstriya, İraq, Kolumbiya, Ukrayna, Belarusiya və digər ölkələrin idmançıları da iştirak edirlər. İndi yarışların bayrağı idman meydanına gətiriləcək və burada Respublikamızın Gənclər və İdman Nazirliyinin nümayəndələri, idman veteranları, karate mütəxəssisləri, məşqçilər və idmançılar Bakı İdman Sarayında artıq öz yerlərini tutublar. Qeyd etdiyim kimi yarışlar artıq bir gün əvvəl başlanır və turnirdə mütləq çəki dərəcəsi üzrə dünya çempionatında Azərbaycan idmançıları da yarışı davam etdirirlər. Onlardan Sokrat Süleymanov, Murad Tahirov, Ruslan Hüseynov, habelə Rusiya karateçisi Əbdüllətif Mağammedov və digər karateçilər dünya çempionu adı uğrunda mübarizəni davam etdirirlər. Təbii ki, bu yarışlar çox böyük maraq doğuracaq, lakin açılış mərasimində karatenin bu üslubu barədə tam təsəvvür yaradılacaq. İndi Respublika Gənclər və İdman Nazirinin müavini İsmail İsmailov çıxış edir. Əziz idmançılar, hörmətli tədbir iştirakçıları, xanımlar və cənablar, əziz qonaqlar. Bugün əlamətlər bir gündür. Azərbaycan Respublikasının paytaxtı Bakı şəhərində Kyokushinkai karate idman növü üzrə ilk dəfə olaraq belə beynəlxalq səviyyədə dünya çempionatı təşkil olunub keçirilir. Və mən bu münasibətlə Avropa Kyokushinkai Federasiyasının prezidenti, həmçinin Dünya Kyokushinkai Federasiyasının prezidenti, onların icra komitəsinin üzvlərinə dərin minnətdarlığımı bildirirəm ki, onlar ehtimal göstərib belə bir möhtəbər tədbirin Azərbaycanda keçirilməsinə qərar vermişlər. Və həmçinin 28 ölkədən 100-ə yaxın idmançı bu dünya çempionatında iştirak edir, bu dünya çempionatına qatılır və bu insanların hamısına mən Bakı şəhərinə xoş gəlmişsiniz deyirəm və burada keçirdikləri günləri, o təəssüratları daim uzun illər xatirələrində yaşamalarını arzu edirəm. Hörmətli idmançılar, əziz idmançılar, bildiyiniz kimi Azərbaycan idmanı çox sürətlə inkişaf edir. Ulu Öndər Heydər Əliyevin məhz digər sahələrdə olduğu kimi idmana göstərdiyi diqqət, qayğı, mən deyərdim ki, təməli idmanın Ulu Öndər Heydər Əliyevin adı ilə bağlıdır və bu ölkəmizin prezidenti Cənab İlham Əliyev tərəfindən çox geniş və uğurla davam etdirilir və Azərbaycan bugün dünyanın idman ölkələrindən birinə çevrilmişdir. Və buna sübut Azərbaycanda bir olimpiya dövründə 2005-2008-ci illərdə 120-dən artıq dünya, Avropa lisenziya, həmçinin beynəlxalq yarışların olimpiya və qeyri-olimpiya növlərindən təşkil olunub keçirilməsidir.
Ve bugün bizim idmançılarımızın beynəlxalq yarışlarda onlara dövlətimiz tərəfindən göstərilən etimadı, layiqincə doğrultmaları ve yüksek o medallar kazandırmaları, Respublikamızın himnini kaldırıp, bayrağını kaldırıp himnini səsləndirməli, əslində çox böyük bir müsbət onlar tərəfindən, dövlətimiz tərəfindən onlara göstərilən diqqət, qayğının, ehtimadın təzahürüdür. Yəni əməli nəticəsidir ki, onlara göstərilən bu ehtimadı layiqincə doğruldurlar. Mən deyərdim ki, 2016-cı ildə Olimpiya oyunlarının Azərbaycanda keçirilməsinə iddiaçı bir şəhər kimi Azərbaycanın öz namizədliyini irəli sürməsi və bütün dünya idman ölkələri tərəfindən bunu çox yüksək səviyyədə qəbul olunması və Azərbaycanda belə bir yarışın yüksək səviyyədə təşkil olunub keçirilməsinə ehtimadın olması bunu göstərir ki, Azərbaycan həqiqətən də bugün dünyada yüksək nəticələr göstərə bilən idman sahəsində ölkələrdən birinə çevrilmişdir. Və bizim idmançılarımız, onların göstərdiyi nailiyyətlər bunun sübutudur. Əziz idmançılar, mən bir daha sizi bugünkü möhtəbər bu tədbirdə iştirakınız münasibəti ilə təbrik edirəm və sizə uğurlar arzu edirəm və deyirəm, qoy güclü qalib gəlsin. Sağ olun. Dear sportsmen, dear guests, I'm very glad to see you in our capital. I greet all of participants of World Kyokushin Karate Championship. I wish you to gain a victory. Today, one more influential and responsible international championship entered to the sport history of our country. The national leader of our country always places high emphasis on sport and physical training propaganda, health care and physical strong generation. We take a pride that our sportsmen always feel care and attention from our head of government and president of Olympic Committee, respectable Ilham Aliyev. And this has inspired the sport of our country for a new victory, with the will and diligence to take part in the World Championship. It was a striking example to reach the best result on Olympic Games, World and Europe Championship. To hold the World Championship of Kyokushin Karate in Baku City take as a big confidence from Azerbaijan sport. To take part about 100 sportsmen of 28 world countries in today's starting championship show that intensive the fighting will be. Azerbaijan take the championship of world and Europe on the high level for today. This confidence one more proves that Azerbaijan is famous as star sport country. I welcome all of Kyokushin Karate and wish them to gain a victory. I hope that our guests familiarize with our ancient and beautiful city, leave friendship and good memories about hospitality of our country. Thanks for your attention.